Allah'ın adlarının öz arasında bildiği bura kadar Allah lafzu celalə bütün adlardan əzəmətlidir. Niyə görə? Çünki bütün kamilliklər onda cəmlənib. Allah'ın digər adları arasında, yəni Allah lafzu celalədən başqa olan adların arasında biri digərindən fərqlidir, təsir etməkdə yoxsa fərqi yoxdur. Məsələn, Allah'ın ya əlim və yaxud ya alim deyəndə ki, ey elimli Allah, ey bilən Allah, o adı ilə ey eşidən Allah arasında fərq varmı? Və yaxud deyəndə ki, məsələn, Allahı çağıranda ki, çağırırsan ki, ey öldürən Allah, ey dirildən Allah, ey ruzi verən Allah və bir də deyirsən ki, ey qadir olan Allah. Bunların arasında fərq varmı? Deyirik ki, bəli, bunların arasında fərq var. Nə fərqi var? Fikir versiniz, məsələn, Allahın bir adı var xəbir, yəni hər şeydən xəbərdar olan. Allahın adı var səmi, yəni hər şeyi eşidən. Allahın adı var bəsir, yəni hər şeyi görən. Amma bütün bu adlar hansı adın altında cəmlənib? Ya alim, ya alim. Bilən Allah həm də xəbərdardır, bilən Allah həm də eşidəndir, bilən Allah həm də görən. Və yaxud, ey öldürən Allah, ey dirildən Allah, ey şəfa verən Allah, bir də deyirsən ki, ey qüdrət sahibi olan Allah, ya qadir. Öldürmək, diriltmək qüdrətin işidir də, qüdrətlinin işidir. Qüdrətli olan öldürür, qüdrətli olan. Ona görə, əzizlərim, fikir verin, buradan bir dən qayda çıxır. Allahın adları ilə bağlı bir qayda. O qayda da bundan ibarətdir. Deməli, Allah adlarının hansı adın təsiri daha genişdirsə, o ad daha olur ümumi. O ad olur təsiri ümumidirsə, o ad olur daha əzəmətli. Ona görə fikir verin, Rəhman və Rəhim adında olan fərq bizə aydın olur. Rəhimin mənası nədir? Bu dünyada möminə, bu dünyada, ahirətdə möminə rəhm edən. Rəhmanın mənası nədir? Dünyada və ahirətdə istər mümin olsun, istər olmasın, hər kəsə rəhm edən. Hansının təsiri daha böyüdür? Yalnız ahirətdə müminə rəhm edən sifəti genişdir, yoxsa dünyada hamısına fərq olmadan, istisna olmadan rəhm edən hansı ki daha genişdir təsiri? Əlbəttə, Rəhmanın təsiri. Ona görə deyirlər ki, Rəhman sifətun am və ismun xas. Ümumi sifətdir, xüsusi addır. Nə deməkdir, ümumi sifətdir, xüsusi addır? Ümumi sifətdir, yəni qoyduğu təsir ümumidir. Qoyduğu təsir böyükdür. Qoyduğu təsir daha bir dünyaya, bir insana, bir dində olan insana məxsus deyir. Hamısına aiddir, şamildir. Xüsusi isimdir, çünki yalnız və yalnız Rəbbimiz, Xaliqimiz, rəhməti öz zatından olan Allahımız bu sifətə malikdir. Ona görə ancaq xas olur, xas olur Allaha. Ona görə siz Qurandan fikir versiniz, Allah Teala buyurur ki, Ud'ullaha avid'u rəhman. İstəyirsiniz Allahı çağırın, istəyirsiniz rəhmanı çağırın. Fikir ver. İstəyirsiniz Allahı çağırın, istəyirsiniz rəhmanı çağırın. Və Allah üçündür gözəl adlar. Nə deməkdir, istəyirsən Allahı çağırın, istəyir rəhmanı çağırın. Niyə görə orada Allah Teala rəhman sifətindən başqa bir sifəti demədi? Məsələn, istəyirsən Allahı çağır, yəni mənası odur ki, yəni Allah da elə rəhmandır, rəhman da elə Allahdır. Amma niyə demədi ki, istəyirsən Allahı çağır, istəyirsən qadiri çağır, qüdrətli olan Allahı çağır. İstəyirsən Allahı çağır, istəyirsən alimi çağır. İstəyirsən Allahı çağır, istəyirsən səmiə və bəsir eşidən görən Allahı çağır. Niyə məhz rəhman? Çünki rəhman sifəti ümumi sifət olduğuna görə, təsiri ümumi olduğuna görə və rəhim sifətindən daha geniş sifətə malik olduğuna görə. Ona görə bura qədər bizə aydın olur Allahın adları. Əlbəttə, bu bəhsləri daha da genişləndirmək olar. Ancaq bizim bəhsimiz ki, təfsir bəhsidir. Sırf tohid, sırf əqaid bəhsi olmadığına görə biz istəmirik ki, bəhsimizdən çox da kənara...